Hamıya salam. Bugün sizlerle çok tatlı, az azakla ve tez hazırlanan kesimli pirog resepti bölüşeceğim. Gelin bu mühteşem ağızda eriyen resepte daha yakından tanış olaq. Şişmişin üzerine kaynar su tökürəm. Ve 5 dakika yumuşalması için bir çınada göz edirəm. Qabıma kesmeyi götürmüşəm. Kesmeyin üzerine şeker tozunu, vanili, mannanı, simetanı, ve yumurta sarılarını ilave edirəm. Birazcık da duz tökürəm. Ve blender yardımıyla bir çütlü halına gələnə də yaxşıca əzirəm. Şişmişlerin suyunu süzmüşəm. Salfet vasitəsilə yaxşıca qurutmuşam. İndi bunları da qabıma ilave edirəm. Yumurtanın ağını mikser vasitəsilə çırpıram. Yumurta da hazırdır, gördüğünüz kimi. Şimdi bunu da tavuğun üzerine ilave edirəm. Ve yaxşı yaxşı hamısını karıştırırım. Mən bu qabda bişirəcəm. Alt hissəsinə yağlı kağıt sərmişəm ki, yapışmasın. Kənarlarını da çəryak vasitəsilə yaxşı yaxşı yağlayıram. Bu şekilde her tarafını yaxşı yayıram. Ve bir neçə dəfə də bu şekilde sola vururam ki, içerisinde kalan hava qabacıqları çıxsın. Ve göndereyim 180 dereceli sobaya pişməyə. Kesmikli piroğumuz hazırdır. 180 dereceli sobada 40 dəqiqəyə pişirdim. İndi gözləyirəm soyusun. Soyandan sonra qabdan çıxartacağım. Üzərinə birazcık şeker pudrası səpirəm. Ve artık servis etmeye olar. Да, хочешь кушать? Это что? Тот? Да, это творог. Чизкейк это. Сейчас посмотрим, хотим мы где-нибудь. Хорошо, хорошо. Это что? Это торт. Торт? Да. Чизкейк, да? Да, чизкейк. Да. А его такой. Надо? Это чиника. Чиника? У меня шишмиш. Шишмиш. Подсохли. Время. Время? Спасибо, папе. Вот сюда. Дай, пожалуйста, другой. А вот что тут десантчик? Я в воде. Это моя вода. Сейчас кто там? Дай посмотрим, кто там дает. Давай посмотрим. Мать, это что? Изюм это. Птички, кто их вот это? Ну, нам кушать. Птички? Где птички? Вот это тоже хочет это кушать. Где птичка? Вот. А он тоже это кушать. Это не живая, это птичка. Вот я с ним птичка. Птичка не хочет. Да. Ну, птичка. Где? Где? Не надо. Mm-hmm.
Paka Esra. Paka. Paka paka. Hı-hı. Ay. Düştü. Mua Esra. Mua. Sayılın. Videonu beğendiyse like edip şerh yazmağı, kanala abone olmağı, videonu dostlarınızla bölüşmeyi unutmayın. Növbəti videoları görüşünə dək. Hələlik.